19 mart, yəni bugün beynəlxalq yuxu günüdür. Yuxu orqanizmin ən az oyanıq halı qədər mürəkkəb olan mövcudluq formasıdır. Düzgün sürən yuxu zamanı orqanizm gün ərzində itirdiyi qüvvəsini bərpa eləyir. Məhz buna görə sağlam insan yuxudan təzələnmiş və gümrah oyanır. Orta hesabla hər bir insan ömrünün 1/3 hissəsini yuxuda keçirir. Yuxu zamanı beyin aktivliyinin minimal səviyyəsi və reaksiyaların zəifləməsi müşahidə olunur. Sübut olunub ki, uzun müddətli yuxusuzluq həyatın keyfiyyətində özünü mənfi tərəfdən göstərir. Yumor hissi itir, qıcıqlanma, özünə qapanma, eyni problemlərdə diqqətin cəmlənməsi kimi xüsusiyyətlər biruzə verir. Yaxşı yatmaq üçün cəmi bir neçə sadə qaydaya riayət etmək kifayətdir. Aha. Amma çox yatmaq da az yatmaq qədər zərərli vərdişdir. Alimlərin fikrincə, yaşlı insanın ideal yuxu dövrü sutkada 7-8 saat təşkil etməlidir. Bir neçə saat.